Azərbaycanın şərtlər əsasında imzalanan sülh vasitəsi ilə respublikanın ərazi bütövlüyü bərpa edildi. Real televiziyasının müsahibəsində rusiyalı hərbi ekspert İqor Karotçinka ikinci Qarabağ müharibəsinin başlamasında ATT Minsk qrupun fəaliyyətsizliyini də diqqətə çatırdı. Вы знаете, в целом ведь война стала возможной в том числе и благодаря тому, что усилия Минской группы ОБСЕ Müharibə ətətinin Minsk qrupunun məsələnin sülhlə nizamlanmasına nəzərdə tutan on illər ərzində hazırlanan planların həyata keçirə bilməməsi səbəbindən başladı. Paşinyan ona müharibəsiz təklif olunan şərtlərlə razılaşdı. İlkin olaraq 5 rayon, daha sonra 2 rayonun azad olunması, 2 nəqliyyat dəhlizinin yaradılması, biri Laçın dəhlizi, ikincisi isə Naxçıvanla Azərbaycanın əsas hissəsi arasında dəhliz və bütün bunlardan sonra Azərbaycanlı qaşğınlar və məcburi köçkünlərin Qarabağ'a qaytarılması. Buna görə də görürük ki, Paşinyanın hərbi rəhbərliyin siyasi səhvləri Ermənistanı geosiyasi və hərbi fəciəyə gətirib çıxardı. Gəlin hər şeyi öz adı ilə deyək. Sülh Azərbaycanın şərtləri əsasında imzalandı və Azərbaycan öz ərazi bütövlüyünü bərpa etdi. Hərbi ekspert indi fəciəvi vəziyyətə düşən Ermənistanın və Ermənlərin vandalizmlərindən də da danışdı мы видим совершенно варварское отношение армян, которые были заселены на азербайджан. Biz Azərbaycan torpaqlarına yerləşən ermənlərin görünməmiş vəhşiliklərini izləyirik. Onlar sadəcə öz şəxsi əşyalarını götürmürdülər. Bu əşyalar onlardır, qoy götürsünlər. Onlar evləri yandırırlar. Bunlar axı Azərbaycanın evləridir. Onlar məktəbləri, infrastrukturu məhv edirlər. Bütün bunlar isə onlara Azərbaycan rayonlarını işğal etdikləri zaman qalıb. Meşələri qırırlar, elektrik dirəklərini sökürlər. Bunlar vəhşilikdir. Sakitcə çıxıb getmək və öz narazılıqlarını, aqressiyalarını paşinyana bildirmək əvəzinə, onlar Azərbaycanın nəzarətinə keçəcək torpaqlarda sonuncu mundarlıqlarını edirlər. Bu yol verilməsə hərəkətlərdir. Azərbaycan, это недопустимое поведение.